desən əsas anlayışlarına, test tapşırıqlarına baxacağıq. Sual 1. Şəkildə neçə parça var? Görək şəkildə 4 nöqtə var. Düstur əsasən düsturumuz n vrac n minus 1 bölünsün 2 idi. 4 nöqtə var deyə yazırıq 4 vuruq 4 minus 1, yəni 3 bölünsün 2. Bu cədir 6. Bu A variantıdır. Keçirik sual 2-yə. Şəkildə düz xətt üzərində neçə şah var? Görürük ki, düz xətt üzərində 5 nöqtə var. Düz sıra 82 vurulsun 5 bərabərdir 10. Yəni C varianta keçirik, sual 3-ə. Şəkildə AB parçası 6 bərabər C-yə bölünmüşdür. AE bölünsün CE nisbətini tapın. AE AB parçası 6 bərabər C-yə bölünür. AC, CD, DE, EY. Yəni NM, NMMB parçaları bir-birinə bərabərdir. Bunları x ilə işarə edək bizədir. AE və CM AE budur, CM isə budur. AY görürük ki 3x-dir. CM də görürük ki 4x-dir. Bizdən cavabın nisbətini nisbətini istəyir. Yəni 3x bölünsün 4x, bu da x-ləri ixtisar etsək 4/3, yəni E variantıdır. Keçirik sual 4-ə. Şəkildə AC parçası CB parçasından 3 dəfə uzundur. AC 11 sm olarsa AB parçasının uzunluğunu tapın. Görük şərtdə deyir ki AC CB-dən 3 dəfə böyükdür. Yəni AC 3CB-yə bərabər. Deməli CB x-dirsə AC 3x-dir. Bizdən isə deyir ki AC = 15. Yəni 3x = 15. X də bərabərdir 5. Bizdən AB parçasını istəyir. AB parçası da bərabərdir AC + AB. Yəni 3x + x. Bu da 4x. X-i də 5 tapmışdıq. Deməli 20. Bu da A variantıdır. Keçirik sual 5-ə. Qonşu bucaqlardan qonşu bucaqlardan biri digərindən 38 dərəcə böyükdür. Kiçik bucağı tapaq. Ümumiyyətlə biz bilməliyik ki, qonşu bucaqların cəmi 180 dərəcədir. Əgər biri Ə, digərin 38 ə, dərəcə böyükdürsə deməli 1x-dir, digər isə x+38-dir. Cəm 180 dərəcəyə bərabər olduğundan alırıq ki 2x = 142 dərəcə. x də bərabərdir 71. Yəni b varianta keçirik sual 6-ya. Açıq bucağın təbəsindən keçən şüa onu 3 və 5, 3:5 nisbətində olan iki bucağa ayırır. Alınan bucaqlardan böyüyünü tapın. Deməli ə, bucağımız açıq bucaqdır və 3 və 5 nisbətində bölünüb. Deməli biri 3k-dir, digər isə 5k-dir. CM-si 180 dərəcədir çünki açıq bucaqdır. 8k = 180 dərəcə. Buradan salırıq ki, k = 22,5. Bizdən də soruşulur ki, böyük bucağı tap, yəni 5k. Bu isə bərabərdir 22,5 * 5, yəni 112,5 dərəcə. Bu isə C variantıdır. Sual 7. Şəkildə verilmiş bucaq 1 və bucaq 2-nin dərəcə ölçüləri 1:3 nisbətindədir. Bucaq 3-ü tapın. Bucaq 1 və 3, 1 və 2 görük ki, Açıq bucaq əmələ gətirir. Yəni bucaq 1 + bucaq 2 = 180 dərəcə. Bucaq 1 və bucaq 2 deyir ki, 1:3 nisbətindədir. Yəni bucaq 1k, bucaq 2 isə 3k-dır. Cəmi 180 dərəcə olduğundan alır ki, 4k = 180, k da bərabərdir 45 dərəcə. Bizdən bucaq 3-ü istəyir. Görürük ki, bucaq 3 ilə bucaq 1 qarşılıqlı bucaqlardır. Yəni bucaq 3 bucaq 1-ə bərabərdir. Yəni 45 dərəcədir. Bu isə A variantıdır. Keçirik sual 8-ə. Burada alfa + beta cəmini istəyir. Görürük ki alfa bucağı ilə bu bucaq uyğun bucaqlardır. Yəni bərabərlidir. Yəni bura alfadır. Və alfa + beta 180 dərəcəyə bərabərdir. Bu isə ilə A variantıdır. Keçirik sual 9-a. 9-cu sualda x bucağını istəyir. Bu tip suallarda həmişə şey bilməliyik ki, x bucağı bu ki bucağın cəminə bərabərdir. Yəni x bərabərdir 45 dərəcə + 60 dərəcə. Bu isədir 105 dərəcə. Yəni A variantı keçirik sual 10-a. X bucağını tapın deyir. Biz dedik ki, bu tip şəkillərdə bu bucaq bu ki bucağın cəminə bərabərdir. Bu bucaq alfa ilə şədir. İşarədəki 75 bərabərdir alfa + x dərəcə. Görürük ki, alfa və 30 dərəcə qarşılıqlı bucaqlardır. Qarşılıqlı bucaqlarda bir-birinə bərabərdir. Yəni alfa 30 dərəcədir. Buradan alırıq ki, 75 bərabərdir 30 + 45 dərəcə. Yəni x 45 dərəcədir. Bu isə variant A-dır. Keçirik sual 11. Burada x bucağını tapmağımı istəyir. Ümumiyyətlə biz bilməliyik ki, bu tip şəkillərdə α + β = m + n, n + k-ya, yəni α + β = m + n, n + k-ya. Bizdə α + β-də əvəzinə verilib 45 dərəcə və 35 dərəcə. m-in k əvəzinə isə x 19 31 verilib. 45 + 35 = 80 dərəcə. 19 + 31 = 50 dərəcə. Buradan salar ki, x 30 dərəcəyə bərabərdir. Yəni C variantına keçirik, sual 12-yə. BSL bucağını istəyir. Yəni bu bucağı bizdən istəyir. Ümumiyyətlə biz bilməliyik ki, bu şəkil bu tip şəkillərdə x bucağı alfa + beta-ya bərabərdir. Bizdə x bucağı 132, alfa + beta-nsə 8x, 4x işarə edib. Yəni 12x = 132, x = 11-ə. Bizdən bu bucağı istəyir. Ona görə beta-ya baxaq bəittə bizdə 4x idi. Yəni x-i də 11 tapdı. Deməli bəittə 44. Bu isə L bucağı bərabərdir 180 - 44-ə. Yəni 136 dərəcəyə. Yəni D variantı. Keçirik sual 13-ə. Burada 2x-i tapmağımı istəyir, tapmağımızı istəyir. Görürük ki, burada 2x - 1-nə bu bucaq uyğun bucaqlardır. Yəni bir-birinə bərabərdir. Deməli bura 2x - 3 -dür. Bucaq səciq bucaq olduğuna görə 4x + 9 + 2x - 3 = 180 dərəcəyə. 6x + 6 = 180. 6x = 174 dərəcə. x da bərabərdir 29 dərəcə. Bizdən isə 2x-i istiyir, yəni 58 dərəcə. Bu isə A variantıdır. Keçirik sual 14-ə. Cəmi 90 dərəcə olan bucaqların nisbəti 2:3-dür. Bu bucaqların fərqini tapın. Cəmi 90 dərəcədir. 2:3 nisbətində bölünüb. Deməli 2k + 3k 90 dərəcəyə bərabərdir. Yəni 5k = 90 dərəcə. k də bərabərdir 18 dərəcə. 2k və 3k-aydı bucaqlarımız. k 18-dir. Deməli 2k 36, 3k isə 54-dür. Bizdən isə bunların fərqini istəyir. Yəni 54 - 36 dərəcə. Bu isə 18 edir. Deməli A variantı keçirik sual 15. Bu tip şəkillərdə dedik, ortadakı bucaq, yəni 20 dərəcə x + y-nin cəminə bərabərdir. Biz də istə şərtdə qeyd olunur ki, x = 3y-dir. Ona görə x-in yerinə 3y yazaq. Buradan ki 4y = 20-y də bərabərdir 5-ə. Bu isə B variantıdır. Keçirik sual 16-ya. AOB açıq bucağıdır, COD 120 olarsa x+y cəmini tapın. Şəhəm şəkildən bilirik, həm də şərtdə yazılıb ki, AOB açıq bucaqdır, yəni 180 dərəcədir. Deməli x 120, üstəqəli, + 120 + y 180-dır. Buradan sad ki x + y = 60 dərəcə. Yəni B variantı keçirik sual 17-yə x + y cəmini tapın. Görürük ki, y-nin qarşısında 70, x-in qarşısında da 110 dayanır. Yəni onlar qarşılıq bucaqlardır. Və e, qarşılıq bucaqlar bərabərdir. Deməli, y 70-ə, x də 110-a bərabərdir. Bizdən soruşulur x + y cəmi. Yəni 110 + 70 dərəcə. Bu isə edir 180 dərəcə. Yəni A variantı keçirik sual 18-ə. Burada ABC e, bucağını tapmandır. Yəni bu bucağa bax. Bucağa M ilə, buna N ilə, buna ilə sinə qaylaşarıq. Ümumiyyətlə yəni, biz Bu tip şəkillərdə dedik m bucağa bərabərdir n + k-ya. Bizdən m bucağını tapılması istəyir. Deməli biz e n-i və k-nı bilməliyik ki, m-i də tapaq. E n-i tapmaq üçün görük ki, bu bucaq açıq bucaq. Deməli e n-i tapmaq üçün 180-dan 127 + x-i çıxacaq. Yəni 180 - 127 - x. Bu isə bərabərdir 53 - x. İndi isə k-nı tapaq. k-də dedik ki, bu bucaq 180 dərəcədir. k-nı tapmaq üçün isə 180-dan 153 minus x-i çıxmalıyıq. Yəni 27 plus x-i. Bizdən isə m-i istəyirdi. M də dediyi m plus k-dır. m plus m bərabərdir m plus k, yəni 53 minus x plus 27 plus x. Burada x-lər ixtisar gedir. Bu isə edir 80 dərəcə. Bu A variantıdır. Keçirik sual 19. Uyğun tərəfləri parallel olan bucaqlardan biri digərinin 4/1 hissəsi olarsa bu bucaqların fərqini tapın. Ümiyyətlə bilməliyik ki, uyğun tərəfləri parallel olan bucaqlar ya bir-birinə bərabərdir ya da onların cəmi 180 dərəcədir. Görək dəyər bir biri digərinin 4/1-idir. Yəni biri x-sə digəri 4/1x-dir. Cəmi isə 180 dərəcədir. Bizdən bu bucaqların fərqini istəyir. Baxırıq, 4/5x = 180 dərəcə. Burdan x-i tapaq. 180 * 4 / 5 qicar içək alınır 36. 4-ə vurduqda 144. Biz x-i tapdıq. İndi isə 4-də 1 x-i tapaq. Yəni 4-də 1 olsa 144. Bu isə edir 36 dərəcə. Bizdən soruşur bu bucaqların fərqini. Yəni 144 - 36 dərəcə bu edir 108 dərəcə. Yəni B variantı keçirik sual 20-yə. Bizdən x-ın x, x bucağının dərəcəsini soruşur. Biz D1 və D2 düz xətlərini uzatdıq. Bu zaman görürük ki Bizim bildiyimiz bir şəkli alır. Biz dedik ki, bu cür şəkillərdə ortadakı bucaq bu iki bucağın cəminə bərabərdir. Yəni 100 dərəcə bərabərdir x + alfa-ya. Görürük ki, bura 180 dərəcədir. Yəni alfa + güsü 30 dərəcə bərabərdir 180 dərəcə. Alfa da bərabərdir 50 dərəcə. Deməli biz alfanı tapdıq. X-i tapmaq üçün isə 100-dən alfanı çıxacağıq. Yəni 100-dən 50-ni çıxacağıq. Bu isə 50 edir. Yəni E variantı testimiz bitdi.